Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktoru Hikmət Əlizadə Azərbaycanda turistlərin ən çox maraq göstərdiyi parkların da sayını açıqlayıb. Onun sözlərinə görə, Göygöl Milli Parkının yeni açıldığı bir turizm mövsümü ərzində 180-200 min nəfər ziyarət edib. 2017-ci ilə müqayisədə 2018-ci ildə Ağgöl Milli Parkına gedən ziyarətçilərin sayı 9, Şahdağ Milli Parkına gedənlərin sayı 3, Hirçan Milli Parkına gedənlərin sayı 2, Abşeron Milli Parkına gedənlərin sayı 2 dəfə artıb. Hikmət Əlizadə bildirib ki, Nazirlər Kabinetinin 2015-ci il 14 aprel tarixli qərarı ilə Milli Parka giriş, yüksək dağlıq ərazilərdə bələdçilik xidməti və peşəkar video və foto çəkilişlər ödənişli əsaslarla olur.